çalışır. Bu akşam sazlı sözlü bacardığımızdan bir neçə hava təqdim eləyəcəyik. Amma aşıq sənəti belə olub ki, aşıq sənəti xalq yaradıcılığıdır. Xalqın dastanlardan, hekayələrdən, rəvayətlərdən xəbər olmalıdır. Çoğu Məhəmməd deyir ki, cavan vaxtımda Toğluya gedirəm kəndi doğrusuna. Nə olasıdır deyir, Toğlu ağacın kölgöyündə az qarına bir küçəyə yıxdı yatışdır. Bir də gördüm, iki nəfər adam gəlir, başında buxara papaq gümüş vəzinə dəbbə çıxar, dəbəyindən baş tutmayacaq. Altında dayanaq, əlində matraq, yanlarında tazır. Hey! Bəli, bəli. Kimsə yaxın gəl görür. Bəy, çoban adama. Bəyəm çobanla durmur bu. Dedi başına dönür Məhəmmədə. Məhəmməd, düş atın qabağına. Özündən başqa 19 nəfər adam yığmalısın. Baxdım, kəmayın pisir axşamladım. Bizim nəsilə də çoğunluq yaraşmır. Deməyəcəm, atın sinəsində bu yay gün məni öldürəcəklər. Deyəcəm, olmayacaq. Əvət kəsildir. Çatdığımla qarşı olduğuma deyil bir simli qamçı. Özümdən başqa, baxdım kəndimizdə 40 yatağı dikən çobanların yerini dedim. 7 nəfər ot çalanlar bizi görəndə qaçıb xəndəyə girdilər. Hərə gedəsilər, bunu tutduq, olduq 20 nəfər. Bizi əyəri dincə gətdilər, baxdım 4 təkər çardaqlı fayton, saqqallı marağan. Bizi 10-10, 2 dənə faytona mindirdilər. Gəldik əyəri düzə. Can üstü günüdür deyir. Bir Qarabağ on gəlib, anan ayrası bacası yox. Bizi içəri keçirdilər. Ya isti təntir deyir. Batasana başım batasana. Ay, nə ölümün var burada? Nazarın var burada? Qara qoyru sütü, ağ əmliyin əti. Yadıma düşdü. Xələsən, bizi gətdilər. Qarşısa dəmir yolu kəsirdilər. Bizi çırı ilə düzdülər. Bir nəfər şəxsiyyətli bəydir, bığlarını da baragonunu çalqısı kimi eşib. Ay oğlum, Məhəmməd kimdir? Bir adım çıxsın irəli. Tez bir adım çıxsın irəli. Məhəmməd, səni bunlara onbaşı qoyuram, böyük qoyuram. Xansa olsun, məndən böyük olmaz. Deyəndə, bir zəlizli birli var idi, deyədi, xansa olsun, mən böyük olaram. Deyədi, mənə, dədəm görür, haqqı yaxın burada böyüyə bir şey verəcəklər, gəstumdan xələqlər zatlar. Deyədim, bəy, bir dinlə görün bu böyüğün işi, on başının işi nədir? Hə deyir, başın batmasın. Nə olasıdır? Bu 10 nəfəri aparacaq, istədəcək, gətirək, rəhbərliyə eləyəcək. Bəh, sağ olsun, nə tər olur göyçədə 250 baş toğluya baxaraq, burada 10 nəfərə baxa bilməyəcək. Bəh, dedi oğlum, bunlar tapşırdım sənə. Axşam tərəfidir, deyir, külə frənginən baxdım ki, şah yoluna o qədər adam yığılıb, iğnə sancaq atsan yerə düşməz. Özümü yetirdim, bana 10 nəfərin böyüyü kimi yer elədilər. Baxdım ortada bir xanım pərvazlanıb, çalıb çağırır. Addım addım bunun sözü, kapı bana o qədər xoş gəldi ki, gördüm Məhəmməd bəy, hər tərəfdən deyirlər, Məhəmməd bəy burada gəlib, bəy olmuşam artıq, çoban adam idi də. Bir də gördüm Almurad bəy gəldi. Görmə bir zoxma vurdu ki, adamsan, adam olursan özünü elan, qısırı nəhdən az kimi, nəmə yalan edirsən? Deyəndə, dedim, abəd, yaman olardı. Dedi, nə olardı? Deyir, yaman olardı. Ayə, nə deyirsən? Dedi, deyiş də. Dedim, amma qorxuram. Niyə? Dedi, çünki arxam yoxdur. Dedi, arxanı mən. Çünki birini yıxıb qarına, qarına döyürlər, ver, deyir, vay arxam, vay arxam. Deyir, mən sənə qarına döyürəm, arxam. Deyir, sən nə bən qavrıqadan qalın adam sıraq üzmüzdən. Hə, mənim arxam olsa, sən mən qarıma duya bilərsən. Hanımın sözü, cahı bana o qədər gəldi, meydana çıxanda tez bəçindən çəkdi, dedi, oğul. İndiki deyişirsə, oraya çıxanda ədəb ərkənlə salam ver, denən salam olsun əhli qaym divana. Məhəmməd çıxır. Qızı meydanda görəndə dedi, hey, saman olsun, əhli qıvırdı vırlara. Gəldim, Kərim xan baxdı ki, bu bədbaxt oğlu lap törpülənməmiş çobandı. Lap dibindən vurdu. Ay, burcu samanlığa bizi də qıvıratı vuruqşatdı. Ayacam oğlu, bura saz söz meydanıdır, bacarışdan denən. Cümdüm, deyir,
bir bəzəkli sazım birini götürdüm. Şeir çoxdur, amma bir başlayanıram. Qabağa götürsün görək Aşıq Anar nə məzmunda deyir qəhrəman havasından. Günahkar bir kul kimi tuta qorundan çəkib bazarda sata gözlərim. Mənim Durham Nəydarisi də göründü burada. İndi deyin, görün burada sən Çoban Məhəmməd oldun yoxsa sən oxurama? Bu da sənsən, nə qiymat verirsən sən deyil. Elə ağ bəyənirsən, sudan da şirinsən, gəl sən oxurama. Mən bildim bu işin ağırı çoban. Mən biraz da çobanı oxuyorum. Götürsün görə Çoban Məhəmməd nə deyib. Amma baxdı ki, xanımın başında 40 incə bel qız var. Ara bir qalxıb xanıma pişvaz eləyir. Onun içində bir qarı da var.
yerindən qalxdığından, axta qaz yerişindən bir tozana qopardı gəl görəsən. Ay məh, qağa bu kimdir? Dedi Məhəmməd, o bunların pradisi. Dedi, bunun olan şeydi deyən bunların musiqi rəhbəridir. Dedi, bu gədə nə istəyir? Dedi, annenə, deyir ki, mən səni bağlasam deyişəcəm. Dedi, alarsan bağla, gəncər canı güdər. Al Murat bəy, bu nə dilidir? Məhəmməd, deyir ki, biz keçi oxarana qız verməliyik. Gəncər ləskidində keçi deməkdir, canı güdər, yəni keçi canı baxar ki, dedi, onda bana çoğa Məhəmməd deməzlər. Dədəmin yolu haqqı bunu aparmamış, gölçəyə getməyəcəm. Axırı şər danışan tapacaq düşər. Əyri quyu qazan özü tez düşər. Şahmar tək çalara müfürülü şişər. Qoymaram məqsədə çata gözlərin. Dubarə sonra götürdü görək nə deyir. Qiymətdən gəlməzdən gecə, bir gəliş gələrəm sana indicə, çaşıb ağlım, quşum, bata gözlərim. Səlmi Xuraman buna hədə qorxu gəlməkdən ötürü işarə elədi ki, gətirin darağacından bir qarpız asın. Dedi, Məhəmməd görürsən onu, deyir xanım, bizdə ondan hər qapıda var. Deyir, nə eləyirsiniz? Neyil axşam belə qonaq qara gələndə toğrudan çəpişdən asırıb oradan. Deyəndə deyir, yox, indi biz oradan başqaya suya saçıq. Nə asacaqsınız? Bu vaxtda bir qarpız gətirirlər, oradan asırlar. Deyir, Məhəmməd görürsən onu, deyir, bəli xanım, birazdan sənin başını deyil asılacaq. Xanım, o nədir? Dedi qarpız. Xanım, onun görəsən ağacına qoydu oluş. Üstünün gücdə çıtmıyıb. Deyəndə deyir, bu zalim oğlu, laf belə çölləmə çovandı deyirsə. Dedi xanım, çovanın da öyləməsi olur mu, çölləmə olur da. Dedi, onun ağacı başı Al-Osmana dəyirik. Allah yaratmana şükür Allah, Allah yaratmana şükür. Yaxşı ki, bizim bağ-bağçada ondan yetişmir, sonra yoxsa yox, onu biz kəsib yiyə bilməzdik. Bəs sizin bağ-bağçada nə bitir, deyilən görürüm Göyçəm ahalında. Dedi, qulaq as gör, bizim bağçamızda, bağ-bağçamızda nələr olur? Aşağıdan, qovşar havasından bağça bizim yerdə, bar bizim yerdə götürsün görək. Ustaz Balabancı nə məzmində deyil, cəmi qonaqlarınızdan.
dostlar dastan, uzaq, vaxt az. Ona görə bunlar hələ bir xeyli dəyişməyində olsun. Bizim hörməti çox böyük, gözəl və ustad sənətkarlarımız bizim qonağımızdır. Sözü verək gözəl sənətkarlara və gözəl insanlara. Aşıqana, hələ sən açılmayıbsan. Qarmon kimi belə yığılıbsan. Sən açmaq lazımdır. Onu da otur, sazı qoymasın, eləmi? Sazı qoymasın, əli dursun. Mən xahiş edirəm. Qalıq. Bir bizim bir aşıq belədir də, aşığın ki kürəyinə, alına tər gəldi, gərək yox, sözün desin. Əli qalıq. İndi ikiniz ürəyiniz istəyən bir şaqraq mahnı oxuyun. Zənci çoruq. Sonra hörmətli qonaqlarımız. Zənci çoruq. Zənci, zənci. Çoruq. Sifariş belədir ki, zənci çoruq. Durun, əli. Durun. Qalxın görək.